suyda seni zehirleyen şahs kim idi sanırım? Zehirlenme mənə həmişə müəllimlərim deyirdilər ki, harda olursan ol, çalış çay içmə, həmişə çalış su iç. Həm nəsə qata bilərlər, həm səsə görə müəyyən bir çox səbəblər deyirdilər ki, çay içmə, amma deyir ustadının sözünə baxmayan da belə mənim kimi peşmançılıq çəkər. Və günlərin bir günü rayonların birində toydaydım. Rayon yeri de indi tez-tez çay istedik ve orada da çayı bu çoktan olub da çaynikde getirmirdiler. Elə sinide bəli stekanları koyup hamıya stekanına getirirdiler. Mən de çayı içirdim, gedirdim, oxurdum, gəlirdim, bir de içirdim. Gəlirdim ve yarımçıq qalıbsa yenə onu davam edirdim içməyə. Yani hiç önem de vermemişim. Toyun hiç axırına çatmamışdı da belə deyək ki, nədirsə. Hayatımda olmadığım bir şey, yani sesim battı. Konkret danışa da bilmedim, yani ki böyle havada danışırdım, bu derecede. Yine de düşündüm, soruqladım, neyse bunun üstünden keçdim. Geldim eve bir gün, iki gün, bir hafta, on gün, bu ne kadar olur? Ses açılmıyor. Ses açılmıyor, ümumiyyatçı açılmıyor. Ve hiçbir soğuk dayıma falan hiss eləmirəm özümdə. Getdim həkimə müraciət elədim, burun boğaz həkiminə. O da yoxladı, dedi ki, sənin problemin səs telindədir. Və necə şanslı adamsan ki, deməli, mən səs telini müalicə eləyən mütəxəssis var hal-hazırda Azərbaycanda. Hə, bəs yönləndirim, get o bir baxsın, neyləsin və getdim o həkimə müraciət elədim. Və məlum oldu ki, hansısa qidadan səsim zədələnib, səs tellərim zədələnib. Bilmiyorum, ne katılmıştı, hemen başa düştüm ki, söhbət həmin o toydan gelir. Samirə, kim ola bilərdi orada ki, deyirsən ki, yani səndən şəxsi, belə deyək də, prinsiplər aparan? Mən açığı heç vaxt, heç vaxt, heç kimdən şəxsi qərəzliyim olmadı. Yani insan kimdənsə incə bilərik, küsə bilərik, yüngül söz söhbətimiz ola bilər, amma belə böyük bir problem yaşadığım insan yoxdur, olmuyordu hayatımda. Ona görə bir siz bilmədim vallahi kimi günahlandıram. Düz orada var idi, digər sənət adamları da var idi. Amma heç kimin haqqına girmək istəmədim. Nə bilim, Allah bilsin. Və bu mənə çox əziyyət verdi. Haradasa 6-7 ay hətta dedilər ola bilsin səs teli. 6-7 ay. Əməliyyat ola bilsin ki, olasan səs telindən əməliyyat olasa. Amma həkim dedi ki, ilk öncə müalicələrlə çalışaq olsun, bərpa olunarsa, hə, olunmasa artıq gedərsən əməliyyat. Müalicə də də qan yulmadan tutmuş hər bir müalicələr oldu. Dedilər, ola bilsin ki, kül olsun. Kül? Elə dedilər ki, ola bilsin kül olsun. Küldən də dərman da ola bilər, amma kül də deyirib, kifayət edir ki, o onun dinə dadını hiss eləyə bilərsən. Nə də özünü, özə rayon yerində, yəni sücgəzlə süzülmürdü axı çay o dəm, çayın o qaraları, dəmi, hə, ola bilər çöküb onun yanında görməmişəm. Mən hiss eləməmişəm, nə məsələ, bu bir ağlıma da gəlməyib, heç gəlməzdi həyatı boyu.